Ermənistan və Azərbaycanın qadağan olunmuş tarixi filminin ingilis versiyasının təqdimatı keçirilib. Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin Siyasi Araşdırmalar və Analitik Təhlil Sektorunun müdürü Fuad Akhundovun müəllif olduğu film bir sıra ölkələrin nadir arxiv materialları əsasında hazırlanıb. Filmdə təqdim olunan materiallar müasir Ermənistan ərazisinin tarixi Azərbaycan torpaqları olduğunu dəlillərlə isbat edir. Sözü gedən film ingilis dilinə tərcümə edilərək internet məkanında nümayişə buraxılıb. Yaxın zamanlarda filmin Avropa ölkələrində təqdimatının keçirilməsi planlaşdırılır. Dünyanın hər yerində bizim Azərbaycanlılarımız müraciət edirlər ki, sizin filmləriniz yaxşıdır, amma bizə onun filan dili, Azərbaycan dilindən, fransız dilindən, alman dilindən, ingilis dilindən tərcümə edin ki, biz burada onu istifadə edirik. Və bu ingilis dilindən tərcümə olunandan sonra mən doğrudan da bütün dünyadan yaxşı rəylər alıram ki, təşəkkürlər alıram ki, film ingilis dilindən tərcümə olunubdur. Ona görə mən bu filmin ingiliscə internet məkanında buraxılmasından çox alqışlayıram və hesab edirəm ki, bizim Ermənistan informasiya müharibəsində mühüm bir addımdır.